Azərbaycanda son illər heyvandarlıq sahəsində narahat edici tendensiya müşahidə edilir. Kənd Təsərrüfatı naziri Məcnun Məmmədovun sözlərinə görə ölkədə heyvanların baş sayında azalma qeydə alınıb. Belə ki, 2024-cü ildə 2,5 milyon baş iri buynuzlu, 6,9 milyon baş xırdabuynuzlu heyvan mövcud olub. Bu da son 3 ildə müvafiq olaraq 6% və 11% azalma deməkdir. Heyvanların baş sayının azalması ət bazarına necə təsir göstərəcək? Təklifin azalması fonunda qiymət artımı qaçılmazdır. Yoxsa idxal hesabına bu riskləri neytrallaşdırmaq mümkündür. Global Hippopaza danışan kənd təsərrüfatı üzrə ekspert Həzi Eynalov bildirib ki, nəzəri olaraq daxili istehsaldakı azalmanın idxal hesabına kompensasiya olunması mümkündür. Bir çox ölkələrdə, o cümlədən qonşu Türkiyədə və başqa dövlətlərdə bu təcrübə tətbiq edilir. Azərbaycanda da müəyyən heyvandarlıq məhsulları idxal edilir və bu normal haldır. Əsas məsələ idxal olunan məhsulların keyfiyyət standartlarına cavab verməsidir. Söhbət yalnız miqdardan deyil, əhalinin istehlak etdiyi məhsulların təhlükəsizliyindən və keyfiyyətindən gedir. Bu məsələlər dövlət qurumlarının ciddi nəzarətindədir və qiymətlərin kəskin artırmaması üçün tədbirlər görülür. Ekspert bildirib ki, əsas prioritet daxili istehsal potensialının hərəkətə keçirilməsidir. Bu məsələ ərzaq təhlükəsizliyi baxımından son dərəcə vacibdir. Dövlətin heyvandarlığın inkişafı, regionların sosial-iqtisadi dirçəldilməsi və kənd təsərrüfatının gücləndirilməsi ilə bağlı müxtəlif proqramları mövcuddur. Son illər ət və ət məhsullarının əlçatanlığının təmin edilməsi istiqamətində mühüm addımlar atılıb. Eynalovun sözlərinə görə müəyyən dövrlərdə iqlim dəyişiklikləri və digər daxili amillər heyvandarlıq məhsullarının istehsalında azalmaya səbəb ola bilər. Bu da bazarda qiymət artımı ilə müşahidə edilir. Belə hallarda idxal məhsullarının bazara çıxarılması ən azından tarazlığın qorunması baxımından mühüm rol oynayır. Ancaq əsas məqsəd uzunmüddətli və dayanıqlı strategiyanın formalaşdırılmasıdır. Bu strategiya gələcək illərdə Azərbaycanda ət və ət məhsullarına olan tələbatın lazımi səviyyədə ödənilməsini təmin etməlidir.